Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqələr şöbəsinin və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə Qadın Hüquqları Yeni İctimai Siyasi Reallıqlar kontekstində mövzusunda konferans keçirilib. Konferansda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova, İnsan Hüquqları üzrə Müvəkkil Səbinə Əliyeva, Prezident Administrasiyasının siyasi partiyalarla iş sektorunun müdiri Səbinə Salmanova və Vətəndaş Cəmiyyəti institutlarının rəhbərləri İctimai siyasi fəal qadınlar iştirak edib. Qadınlar cəmiyyətin bütün təbəqələri ilə birlikdə xalqlar, dövlətlər çərçivəsində çox böyük inkişaf yolu keçmişlər və həm beynəlxalq aləmdə, həm də milli səviyyələrdə artıq bu hüquqların nədən ibarət olduğu, onun təminatı yolları, təmin etmək üçün hansı yəni qüvvələri səfərbər etmək lazımdır və konkret nəticələr bugünkü günə nədir? Onunla bağlı fikirlər, çox sayılı fikirlər söyləmək olar, amma bir əgər fikirlə ifadə etsək ki, mövcud ictimai siyasi reallıqlar, bax bu hüquqların təmin olunması üçün, daha yaxşı təmin olunması üçün bizə nə diktə edir? Bax, biz bugün bu məsələ ətrafında danışmağa toplaşmışıq. Bahar Muradova bildirdi ki, belə tədbirlərin keçirilməsində əsas məqsəd qadın hüquqlarının hansı səviyyədə olması, qadınların üzləşdikləri problemlər və bu problemlərin həlli istiqamətində atılacaq addımları müzakirə etməkdir.